Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube izləyicilərim. Bugün sizə Sabunçu rayonu Komsomol dairəsi yaxınlığında yerləşən bir sotda tikilmiş 3 otaqlı həyət evini təqdim etmək istəyirəm. Evdə hazırda yaşayış var. Şəxsi özünə tikilən evdir. Bu evin qonaq otağıdır. Bu isə uşaqlar üçün nəzərdə tutulan yataq otağıdır. Evin qiyməti cəmi 36 min manatdır. Real alıcı olarsa qiymətində də endirim olunacaq. Evin ətraflı şəkillərini istəsəniz, WhatsApp vasitəsilə də göndərmək mümkündür. Bu evimizin mətbəxidir. Bu isə sanitar qovşaqdır. Bu da evin həyətdən olan görüntüsüdür. Əlavə məlumat üçün buyurub zəng edib məlumat ala bilərsiniz. Bir sotda 3 otaqlı evdir. Evin kürsüsü içərdən verilib, gördüyünüz kimi. Qiymət 36 min manat. Əlavə məlumat üçün zəng edin. Videomu sonunda izlədiyiniz üçün təşəkkür edirəm.